Hörmətli həmkarlar, hörmətli qonaqlar, Qərbi Azərbaycan kökənli dəyərli aydınlarımız, bugün sizin iştirakınızla Qərbi Azərbaycan soyqırma məruz qalan tarixi mədəni irsimiz, Qərbi Azərbaycanın tarixi və mədəni irsinin dirçəlişi mövzusunda ictimai dinləmə keçirməkdəyik. Dövlət və ictimai qurum təmsilçilərinin, yaradıcı insanların qatılımı ilə belə bir mötəbər tərkibdə ictimai dinləmənin təşkil olunması və məhz Milli Məclisdə keçirilməsi dövlətimizin, xalqımızın, Milli Məclisin, Vətəndaş Cəmiyyətləri İnstitutunun mövzuyə yüksək münasibətinin daha bir ifadəsidir. Mən bu tədbirin yüksək səviyyədə təşkili üçün Milli Məclisin hörmətli sədri, çox hörmətli sahibə xanım Qafarova başda olmaqla Milli Məclisə, aparatımıza, Mədəniyyət Komitəsinin bütün əməkdaşlarına və əziz müəllim başda olmaqla Qərbi Azərbaycan icmasına öz təşəkkürümü bildirirəm. Əlbəttə, bu dinləmə də daxil olmaqla Qərbi Azərbaycan mövzusunun cəmiyyətimizdə ən aktual mövzulardan birinə çevrilməsi 44 günlük müharibədə qazandığımız tarixi zəfərin nəticələrinin bütün əməli fəaliyyət sahələrinə, o cümlədən mədəniyyət aləminə, yaradıcı mühitə sirayət etməsinin bir göstəricisidir. Müzəffər Ali Başkomandan, Cənab Prezident İlham Əliyevin Qərbi Azərbaycan mövzusuna, xalqımızın tarixi haqlarına, mədəni irsimizin qorunmasına verdiyi böyük önəm, bu önəmi burada böyük minnətdarlıqla vurğulamalıyıq. Ötən il dekabrın 24-də Cənab Prezidentin Qərbi Azərbaycan icmasının inzibati binasında yaradılan şəraitlə tanış olması və oradakı nitqi bizim hamımız üçün bir örnək təşkil edir. Həmin nitq bundan sonraki fəaliyyətimizin proqramı yol xəritəsi xarakterindədir. Biz bu il 100 illik əlamətlər yubileyini qeyd etdiyimiz ümumili liderimiz Heydər Əliyevi minnətdarlıqla xatırlayırıq. Ümumili lideri 1948-1953-cü illərdə azərbaycanlıların Ermənistan SSR ərazisindəki tarixi etnik torpaqlarından kütləvi surətdə deportasiyası haqqında 18 dekabr 1997-ci il tarixli fərmanı, Heydər Əliyev imzasını daşıyan digər müvafiq sənədlər vaxtilə ölkə ictimaiyyətinin, beynəlxalq qurumların diqqətini Qərbi Azərbaycan mövzusuna, o cümlədən o torpaqlarda əcdadlarımızın yaratmış olduğu mədəni irsə yönəltmişdir. Qərbi Azərbaycandakı abidələrimizin uçotu, bərpası, qorunması və ləyaqətli, təhlükəsiz qayıdış məsələlərinin cəmiyyətdə aparıcı mövzuya çevrilməsi, konseptual baxışın yaranması, dövlət xalq birliyinin mövcudluğu və ədalətin təntənəsinə sarsılmaz inan, ümumili liderimizin irsinə dərin sayğımızın təcəllasıdır. Bildiyiniz kimi, dövlət başçımızın Qərbi Azərbaycana qayıdışla bağlı irəli sürdüyü və bu il yanvarın 26-sında elan olunaraq ictimailəşdirilmiş müvafiq konsepsiya mövcuddur. Habelə konstitusiyamızda, müvafiq qanunlarda, qoşulduğumuz beynəlxalq konvensiyalarda, ümumən beynəlxalq hüquq normalarında əks olunmuş müddəalar bizim söykəndiyimiz əsas hüquqi bazadır. Bununla belə, Cənab Prezidentin 24 dekabrdakı çıxışından, 26 yanvarda qəbul edilmiş konsepsiyadan çıxan dərin məzmun var. Bu, xalq ruhunun cəsarətinə, yeni reallıqlara, yeni dünya dizaynına, ictimai, siyasi, sosial, iqtisadi və digər əməli fəaliyyət sahələri üzrə beynəlxalq çağırışlara, trendlərə də biganə olmamağın göstəricisidir. Biz yaxşı bilirik ki, tarixi mədəni hüdudlarımız Respublikamızın hüdudlarında bitmir. Bundan qat-qat böyükdür. Ayrıca 30 il işğalçılıq siyasəti yeridərək şəhərlərimizi, kəndlərimizi viran etmiş Ermənistan Respublikası həm bu, həm də indi dırnaqarası Ermənistan adlanan tarixi Azərbaycan ərazisindəki mədəni irsimizə, qəbirstanlıqlarımıza qarşı vandallıqlarının bədəlini ödəməli, tarix, insanlıq və hüquq qarşısında cavab verməlidir. Yəni, hər kəs bilməlidir ki, qarşımızdakı terrorçuluq, işğalçılıq və vandallığı, separatçılığa dəstəyi dövlət siyasətinə çevirmiş bir dırnaqarası dövlətdir və onun daşımalı olduğu məsuliyyət cavab
verməli olduğu suallar vardır. Əlbəttə, biz bugün Qərbi Azərbaycana qayıdış konsepsiyası qəbul olunmamışdan öncəki dönəm kimi danışmayacağıq. Artıq konsepsiya mövcuddur. Orada bizim bugünkü mövzu üzrə də, funksional iş bölgüsü üzrə də bir sözlə konsepsiya meyarları ilə müəyyənliklər hasil olunmuşdur. Biz daha çox konsepsiyadan keçən ötən 5 ay ərzində Cənab Prezidentin proqram xarakterli çıxışından ötən 6 aya yaxın müddətdə görülmüş işlər, problemlər, uğurlar haqqında danışmalıyıq. Məsələn, sənədli televiziya filmlərinin hazırlanması, bütün milli media qurumlarımızda Qərbi Azərbaycan daimi rubrikalarının yaradılması, yaradıcılıq ittifaqlarının ayrı-ayrılıqda və birgə gördüyü yaxud görməli olduğu işlərdən danışa bilərik. Problemləri də, uğurlu təcrübələri də səmimi şəkildə bölüşməliyik. Gəlin görək, beynəlxalq aləmə çıxara biləcəyimiz filmimiz, tamaşamız, rəsm əsərimiz yaranıbmı, yaxud bu istiqamətdə hansı başqa təsirli işlər görülür? Məsələn, İrəvan Dövlət Teatrının repertuarı necə daha tematik zənginliyə qovuşa bilər, teatr necə beynəlxalq festivallarda sənətin zərif gücü ilə həqiqətlərimizi çatdıra bilər, yaxud çatdırır. Aşıq Ələsgərin heykəlinin ucaldılması ilə bağlı Cənab Prezidentin sərəncamının icrası barədə məlumatlar cəmiyyətimiz üçün xüsusi maraq kəsb edir. Virtual Göyçə, virtual Zəngəzur, virtual İrəvan, ümumən virtual Qərbi Azərbaycan layihələrinin icra olunub-olunmaması barədə danışa bilərik. Məsələn, yazıçılar, bəstəkarlar, rəssamlar, teatr xadimləri, aşıqlar, jurnalistlər və başqa yaradıcı birliklərin birgə müsabiqələri, nəşirlər, sərgilər planlaşdırılırmı? Orta ali məktəb proqramlarına Qərbi Azərbaycandakı abidələrimizlə bağlı onların gələcək nəsillərə plan proqramlı çatdırılması yönündə nə kimi sonuclara vara bilərik? Bir daha deməliyəm ki, biz konsepsiyadan öncəki söhbətlərə qayıtmadan mövcud konsepsiya əsasında Cənab Prezidentin proqram xarakterli çıxışı əsasında görülmüş, görülən və görülməli olan təxirəsalmaz işlərlə bağlı bir dinləməyə yığışmışıq. Ümumən Qərbi Azərbaycan mövzusunun əhatə dairəsinə aid olan məsələlər necə koordinasiya olunur və ya olunmalıdır? Mənəvi öhdəliyi, necə deyərlər, hüquqi məsuliyyəti olan ictimai və dövlət qurumlarımız, o cümlədən televiziyalarımız, yaradıcı birliklərimiz Qərbi Azərbaycan icması ilə arzu olunan səviyyədə əməkdaşlığa malikdirmi? Hörmətli tədbir iştirakçıları, Qərbi Azərbaycan icmasının rəhbəri, Mədəniyyət Komitəsinin üzvü, dəyərli alimimiz Əziz Ələkbərli bugün məruzə ilə çıxış edəcək. Əziz müəllim müzakirə etdiyimiz mövzunu ən dərindən bilən, bu sahədə kitablar yazmış aydınlarımızdandır. Eyni zamanda burada müvafiq sahə üzrə ixtisaslaşmış mütəxəssislər, uzun illərdir Qərbi Azərbaycan ümumən mədəni irsimiz mövzusunda işlər görən, kitablar nəşr etdirən yaradıcı insanlar, layihələr işləyən vətəndaş cəmiyyəti institutlarımızın rəhbərləri var və reqlament çərçivəsində hər kəsin fikrini dinləməkdən şad olacağıq. İnanırıq ki, dinləmənin həm məlumatlandırma, informasiya, təcrübə mübadiləsi, həm də yeni imkanların, istəklərin üzə çıxarılması və tətbiqi baxımdan qalıcı nəticələr olacaqdır. Sözlərimiz Cənab Prezidentin Qərbi Azərbaycan icmasındakı nitqindən sitatla tamamlamaq istərdim. Əminəm ki, Qərbi Azərbaycanlılar böyük coşku və həvəslə öz doğma torpaqlarına qayıdıb orada yaşayacaqlar. Bunu deməyə əsas verən bir çox amillər var. Onlardan yəqin ki, ən önəmlisi xalqımızın tarixi yaddaşıdır. Bugün Zəngilan rayonunun Ağalı kəndinin nümunəsi bunu deməyə əsas verir. Bugün Zəngilan rayonunun Ağalı kəndində yaşayan insanların böyük əksəriyyəti, eyni zamanda uşaqlar, gənclər, onun üçün doğma olan o torpaqları heç vaxt görməmişdilər. Torpaq həsrəti və vətən sevgisi onları oraya getməyə vadar etdi. Onların arasında hətta Bakıdan, Sumqayıtdan gedənlər də az deyil. Yəqin bu xalqımızın xüsusiyyətidir. Torpaq həmişə çəkir. Əminəm ki, Qərbi Azərbaycanlılar da bu fikirlə, bu arzu ilə yaşayırlar. Cənab Prezidentimizin bu önəmli fikirlərini, söhbətimizi, bugünkü açılış çıxışını bitirərək, diqqətinizə görə hamınıza təşəkkür edərək, istəyirəm ki, ilk sözüm bizim Mədəniyyət Komitəsinin çox dəyərli üzvü bilgilərindən, sənədlərindən,
topladığı materiallardan biz de çok geniş istifadə etdiyimiz hörmətli əziz müəlliməm, Qərbi Azərbaycan icmasının rəhbərim söz verək, o məruzə ilə çox önəmli fikirlərini bölüşəcək. Ondan sonra isə digər çıxışlarla davam edəcəyik. Buyurun, əziz müəllim.